Keçən hər gün tarixə dönür. Tarixə yazılan günlərin hamısı yadda qalan olmur. Elə günlər var ki, unudulub gedir. Elələri də var ki, heç vaxt unudulmur. Belə günləri unudulmaz edən qəhrəmanlardandır şəhidlər. Unudulmaz qəhrəmanlardan biri də Masallı rayonunun Ərəb kənd sakini Cəbrayıl Qasımovdur. Qasımov Cəbrayıl Baloğlan oğlu 1996-cı il 19 il Masallı rayonu Ərəb kəndində andan olub. 2013-cü ildə orta məktəbi bitirib 2014-cü il 21 iyulda həqiqi hərbi xidmətə çağırılır. 2016-cı ilin yanvarın ikisi təxris olur. Onun ağlı kəsən vaxtdan bəri bir məqsədi var idi, 1-ci Qarabağ müharibəsində atasının yarımçıq qoyduğu işi tamamlamaq. Elə bu səbəbdən 2020-ci il sentyabrın 27-sində başlayan vətən müharibəsinə arzularını gerçəkləşdirmək və qarşısına qoyduğu işi tamamlamaq üçün böyük sevinclə qatılıb. Oğlum şəhid olub, Qasımov Cəbrayıl Baloğlan olub. Mən özüm 1992, 93, 94-cü illərdə 1-ci Qarabağ savaşına, Qarabağ müharibəsində iştirakçı olmuşam. Şəxsən mənim görə bilmədiyim, tökülən qanların qisasını ala bilmədiyim vaxtı indi mənim evladım gəldi. Onu bizə nəsib elədi, o torpaqlarımızı azad elədi və torpağımızın uğrunda şəhid olduq. Mənim evladımla fəxr edirəm. Mən bir Azərbaycan vətəndaşı kimi, bir Azərbaycan evladı kimi. Həm oğlum üç bacının bir qardaşıydı, həm də hətta nişanlıydı. Mən ona dedim ki, oğul, sən nişanlısan, getməyə də bilərsən, biz gözləsən yaxşı olar, dedi ata, mən getməyim, kimsə getməsin, kimsə gibəs qalq, bizim vətənimiz yağı düşmənlərin, mənfur qonşularımızın əyaqlarının altında taplaqdadır. Bizim namusumuz, qeyrətimiz onların taplağı altında qalıb. Onlar danışır, fəxrlə danışır, biz onların danışığına biz qulaq asanda özümüzü xəcalətli hissəyirik, xəcalət çəkirik. Utanırıq ora baxanda, o efirlərə baxanda, görəndək. Mən də gördüm ki, mənim oğlum həqiqətən vətənpərvər oğludur, vətənpərvər böyüyüb. Çünki mən olmuşdum, Qarabağ iştirakçısı olmuşam, o devirdə mənə heç bir şey olmadı, şükür Allah ki, olmadı, sağ salamat yadı. Amma mənim 30 ildən sonra gəlib mənim evladıma nəsib oldu, o torpağı alıb, yağı düşmanların əlindən alıb, bir neçə milyon əhalimizə, vətəndaşımıza qaytarmağında səbəbkarın biri də o olduq. O lazım işləri onlar görürlər. Bizim hal-hazırdakı şəhidlərimiz gördü. Allah onları rəhmət eləsin. Bütün şəhid analarına, şəhid atalarına deyirəm, başda dik tutun. Siz fəxr edin. 2020-ci 9 oktyabr torpaqlarımızın azadlığı uğrunda qızğın döyüşlər zamanı Qasımov Cəbrayıl Baloğlan oğlu qəhrəmancasına şəhid olur. Mən Cəbrayılın nənəsiyəm, böyük nənəsiyəm. Mənim oğlum Baloğlan 4 il hərbidə xidmət eləyib, oğlu da onun yolun gedib, mən onlara sağlıq diləyirəm, sağ olsun, prezidentimiz də sağ olsun, şəhid anaları da sağ olsun, ataları da sağ olsun, qazılara da Allah rəhm eləsin. Mənim balam bir dənə idi, mənim balam çox həvəsli idi. Mənim balam elə deyirdi ki, mən torpaq qurmağa gedəcəyəm. Getdiyi günü dedim, ay Cəbir, nənə qurban, getmə. Dedi, yox nənə, mən getməliyəm. Mən getməliyəm. Ay bala, sən nişanlısan, dedi, hər şeyi torpaq düzəldər. Prezidentimiz düzəldər. Sağ olsun bizim prezidentimiz, ali komandamız, siz də bahəm onun içərisində qazılara sağlıq diləyirəm, vətən yolunda gedən oğulların anasından da qabağında baş əyirəm, oğlum qarşıq, gəlinim qarşıq. Sağ olsun, başımızı ucu edəyim. Ailədə bir qardaş, üç bacı olan Cəbrayıl döyüşlərin ilk günlərindən cəbhənin müxtəlif ərazilərində düşmənə qarşı savaşıb. Cəbrayıl nişanlı idi. Arzuları var idi. Torpaqları azad etdikdən sonra özünə toy edəcəkdi. Cəbrayıl mənim yeganə oğlum idi. Cəbrayıl bizim qurur yerimizdir. Mən fəxr edirəm ki, Cəbrayıl kimi oğlun anasıyam mən. Mən Azərbaycan anasıyam. Tək Cəbrayılın anası deyiləm. Cəbrayılın 6 yaşı var idi. Ona biz kiçik toy eləyəndə, toyxananın ağzında dayandı, dedi, mənə bayraq getirin. Bayraq olmasa, mən toyxanaya girməyəcəm. Cəbrayılın
kirvesi gitti, Cəbrail'e bayrağı getirdi. Cəbrail o bayrağı aldı eline, ondan sonra lenti kesti. Yani Cəbrail'in 6 yaşından o bayrağa, o vətənə, o torpağa sevgi var idi. Yine ben şehit analarına deyirəm, başımızı biz uca tutmalıyıq. Şehit ataları gurur duymalıdır, onun o cür oğlanları gedib şehit olub. Sağ olsun prezidentimiz, sağ olsun Mehriban xanım, sağ olsun bizim Masal rayonunun icra kimi. Bizi bu cür gəlir, bizə hörmət qoyur, bizi bəlliyirlər tez-tez. Yani biz onlarla da, onlar bizlə fəxr elədiyimiz kimi, bizim oğlanlarımızla fəxr elədiyi kimi, biz də onlardan razıyıq. Mən bir ana kimi həmişə, nə qədər ölənəcən, Cəbrailin dərdi bu heç, mənim öz qəlbimdə gedəcək. Cəbrailin bu nişanlı olmaq üçün toy eləmədik ona, qismət olmadı toy. Amma yenə deyirəm, vətən sağ olsun, vətən sağ olsun. Cəbrail kimi oğlanları Allah qana-qana rəhmət eləsin. Bütün şəhid uşaqlarını Allah rəhmət eləsin. Şəhid analarına da səbir diləyirəm. Mərd olsunlar, ağlamasınlar. Adam düşman qabağında ağlamaz. Biz düşmana güc gəldi 44 günün içində. 30 illik torpağımızı 44 günün içində bizim balalarımız aldı. Bizim balalarımız o düşmanları yandırdı. Qoy bütün xarici ölkələr də, Ermənistan da görsün ki, bizim Azərbaycan xalqımız bir yumruqdur, bir yumruqda olacaq ömrümüzün axırına can. Biz prezidentimizlə fəxr edirik. Cəbrail mənə bir dənə daş göndərmişdi, canı ağzından çıxanda. Bu daşı mamama çatdırın. Amma mən bu mənasını bilmədim. Nə göndərmişdi, niyə göndərmişdi? Bugün Cəbrailin hərbi yoldaşı gələcək bura, müharibə yoldaşı gələcək. Ondan soracağım bu daşı mənə nə üçün göndərdi. Yenə ağlamağıma baxmayaraq qürur duyuram oğlumla. Mən Azərbaycan anasıyam, oğlum da Azərbaycan oğludur. Şəhid oldu, bu da bizim başımızın ucalığıdır. Sağ olsun vətənimiz, sağ olsun torpağımız, sağ olsun prezidentimiz, sağ olsun Masallı rayonun icra kimi. 2020-ci il 9 oktyabr torpaqlarımızın azadlığı uğrunda qızılın döyüşlər zamanı Qasımov Cəbrail Baloğlan oğlu qəhrəmancasına şəhid olur. Cəbrail cəsur oğlan idi. Mənim qardaşımın, qardaşımın arvadının ümidi Diləc idi. Bir dənə övladı idi. Yəni, Cəbrail yeganə bir uşaq idi. Allah Taala Cəbraili bunlara bir mələk vermişdi. Həqiqətən də mələk idi Cəbrail. Heç cürə biz onu təsəvvür eləyə bilmədik ki, Allah Taala onu bəndə vermişdi, ya mələk vermişdi. Elə bir oğul idi. Nə deyim, Cəbrail? Cəbrail şəhiddi. Hamın başı, hamımızın başımız ucu eləyib. Hamımızı, hər şeyin başı vətən oldu. Atadan, anadan, nişanlıdan, hamısından uca vətən oldu. O görə getdi, o bu zirviyə qalsdı. O, olardı, o zirviyə qalxmalı oğlu idi, elə olacaqdı. Ne çünki o mələk idi. Allah mənim qardaşıma, qardaşımın arvadına, bütün şəhidlərin ata anasına, bacı qardaşına səbir versin. Bunlar da onların içində. Cəbrail üç bacığın bir qardaşı idi. Yenə vətən sağ olsun. Cəbrail kimi şəhidlər Allah rəhmət eləsin. Qazilərə can sağlığı versin. Bütün əskərləri qorusun. Qardaşımın tək arzusu var idi ki, ziyarətə geçsin, qumda dərs alsın. Belə bir arzuları çox idi qardaşımın. Üç bacıya bir qardaşımız var idi. Düzdür, biz qardaşımızla fəxr edirik. Vətən yolunda getdi. O bizim şəhidimizdir, qürurumuzdur. Həqiqətən də fəxr edirik qardaşımızla ki, bizim belə bir qardaşımız var.
Qazı başqa nə istəyər? Qardaş istəyər. O da şəhid oldu. Başqa heç nə deyə bilmərəm. Qardaşımın çox arzuları var idi. Çox arzuların özü ilə apardı. Düzdür, biz onu həmişə xəyalından yaşayırıq. Bəlkə haradasa qardaşımız gələr. Gözləyirik biz onu həmişə, amma bilirik o bizi görür. Həmişə bizi görür, o bizim qəlbimizdədir. O bizim fəxrimizdir, həmişə də fəxrimiz olaraq qalacaq. Vətən yolunda getdi, vətən sağ olsun. Şəhidlər ölməz, vətən bölünməz, düzdür. Hər kəs eyni sözü deyir. Şəhidlər ölməz, amma bir bacın qardaşı ölərsə... Yenə də vətən sağ olsun. Üç bacının bir qardaşı olan Cəbrayıl ömrünün 24-cü baharını yaşayırdı. Biz ondan fəxr edirik. O bizim şərəfimiz, adımız, hər şeyimiz. Üç bacının bir qardaşı idi biz yana. Həmişə arxayın idi, arxamızda ayağımız var idi. Yəni, indi də belə şərəf duyuruq ki, onun o cür yerə layiq, o cür adı qazandı. Bizim o cür bacım başımızı uzatdı. Yəni, Allah onun şəhid, bütün şəhidlərimizi rəhmət eləsin. Mənim də qardaşım onların içində bütün şəhid ailələrinə Allah səbir versin. Çətin şeydir, həqiqətən də. Allah səbir versin bütün şəhidlərimizin ailələrinə, bacılarına, atalarına. Dörd uşaq olmuşuq, bizim bütün sirrlərimiz bir yerdə olub. O bizim o qədər sirrimizi özündən apardı. Sirdaşımız idi, qardaş yox, sirdaş idi bizə. Yəni Allahım, rəhmət eləsin. Axırıncı rez çağırış gələndə bizə zəng elədi. Bacılarım, gedirəm, gəlin. Gəldik, biz ağlayırıq, o gülür. Necə oynayır, necə gülür ki, mən gedirəm. Qorxmayın, necə gedirəm, elə də dala qayıdacam. Qisməti bu imiş, yazılan yazı belə qəbul edirik. Hər şey Allahın hikməti. Ora qədər ömrü var imiş qardaşımın, onu yaşadı. Qardaşım haqqında çox şey danışa bilərəm. O şərəfli, ləyaqətli, qeyrətli oğul idi. O qəhrəman idi. O müharibəyə getdiyim bilə-bilə sevinərək getdi. Və bizə dedi ki, siz məndən fəxr eləməlisiniz. Siz fəxr etməlisiniz ki, mən sizin müdafiəniz üçün mən ora gedəcəm. O üç bacının bir həmdəmi idi, üç bacının dayağı idi. O mənim həm sirdaşım idi, həm yaşadım idi. Çox məndən ünsiyyətli olmuşdu. İndi yoxluq ağır gəlir, düzdür, amma biz onunla fəxr edirik. O vətən oğlu idi, özü dediyi kimi, özü tez-tez deyirdi. Oğul varsa vətən var, vətən varsa oğlu var. Düzdür, yoxluğunu ödəşə bilmirik, amma şükür, o bizim başımızı uca tutdu. O bizim fəxrimizdir, o bizim başımızın ucalığıdır. Mən onun körpəliyindən həmişə mənim yanımda olurdu. Həmişə məndən gecə səhərə qədər, səhər axşama qədər məndən ünsiyyətdə olurdu. Biraz ərköyün idi. Mən hələ onu böyüdü gün qəbul eləməmişdi bizi. Axırın dəfə... 4 oktyabrda mənimlə danışanda dedim, Cəbrayıl, mən sənin sağlığın üçün həmişə Allaha dua eləyirəm. Dedi, mənə dua eləmə. Məndən əvvəl başqalarına dua eləyir. Axırda mənə dua eləyərsən. Dedim, yaxşı bacın qurban. Mən həmişə başqalarına dua eləyəcəm, mən axırda sənə dua eləyəcəm. 28 sentyabrda ona çağırış gələndə bizi çağırdı.
Biz geldik onu qucaqladıq, üç bacı ağlamağa başladı. Dedi, niyə ağlayırsınız ki? Siz fəxr edin ki, mən gedirəm. Mən vətən müdafiəsi üçün gedirəm. Bizi güldürdü, dedi, mənim dalımızda heç vaxt ağlamayın. O bizim üçün hər şey idi. Amma yenə də şükür ki, o vətən uğrunda şəhid oldu. Allah bütün şəhidlərimiz rəhmət eləsin. Allah qardaşımı rəhmət eləsin. Qasımov Cəbrəl cəsarətlə qürur atdı. Yaxşı oğlan idi, mərd oğlan idi. Təmiz oğlan idi, saf oğlan idi. Şəhid oldu, Allah onu rəhmət eləsin. Təmiz qəlbi var idi, xəsiyyəti gözəldi. Nəmi çox ona çöpçülük yollaşdığı eləmişəm. Canlara dəyən uşaq idi. Allah o dünyasını versin. Allah rəhmət eləsin. Ölməli oğlan da öyləydi. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Cəbrəl tamam başqa bir uşaq idi. Saf uşaq idi. Qeyrətli, namuslu, təmiz uşaq idi. Şəhid Qasımov Cəbrəl ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib.